Hamınıza salam dostlar, nə tərsüm edirəm, yaxşısınız. Bugün sizlərlə birlikdə qarşınızda FC videosu ilə qabağınızdayam. Dostlar, gördüyünüz kimi qardaşımız 121 gen oldu. Zaten 121 gen oldu. Onu sizə göstərim. Baxın, elə bil ki, baxın dostlar, bax, mən defansda, yox, hücumda məndə Hazard Drogba 122 idi. ADM 121, bu da 120 idi Hazard. Hazard'ı 121 eləyəndə genim 121 oldu elə. Bilmədim. Amma sevimdən sonra heç ADM-in 122 elədim bu Hazard'ı da. Hücumlarımın üçü də fulldur. Yəni mənə heç hücum lazım deyil. Mənə lazım olacaq şey M odur Kuytun yerinə. Bunlar bu ikisi çünki yaxşıdır 117 gendə. Yəni belə olmana baxmayın 118 falan. Özüm təkcə çoxaltmamışam bunları. Bugünkü videoda çarpıdım çoxaldım. Kuytudan məsələn 115 deyə Kuytu dəyişdirməliyəm. Bir də bu Riersonu, bir də qapıçını. Bu üç nəfəri, bu üçünü dəyiş, təcili dəyişdirməliyəm. Qalan heç kimi elə dəyişdirməyə ehtiyac yoxdur. Qalanları elə bomba kimidir. Sol bekdə məncə Mendy düzün desəyər zordur Mendy. Qalan o birisini dəyişdirmək lazım. Amma Mendy'nin yerinə 117 falan tutsa təbii ki qoyaram, təbii ki. Keçdik videoya. Deməli, bugünkü videoda dostlar görev modunda şey bunu oynayacağıq. Bunu oynayaq. O Sangareni bir çoxaldaq, Sangareni. Dəqiqə. Gəldim dostlar. Mən də yay, hər keçən yay mənim ancaq dostlar oynadım o FIFA deyə. Bu yayda məndən elə görünür oynayacağım ən çox oyun FIFA kimi görünür. Və görürsən Portuqaliya quşanmışam. Çünki tutduğum komanda Portuqaliyadır. Keçən də Portuqaliya quşanmışdım. Yəni mənim sonuna qədər tutduğum tək ölkə komandası Portuqaliyadır. Türkiyəni də tuturam, amma mən əsas Portuqaliyada istəyirəm Portuqaliya üçün. Yazıq Ronaldo istədiyi, bax, bax kubokların hamısını amma ən çox istədiyi kubok, dünya kubokudur. Onu da almayıb istəyirəm ki, o alsın. Ay bilə. Ay sıçdıq, tutduq. Ay bu nədir? Qaqa bax, mənə belə antrenmanlarda mazikim xarab olur da, əsəbləşirəm. Bu şey nədir belə oynayacaq sürətli zat. Onu mən bilən belə asanda at kimi qasırıyor oyunçular. Bu video da mırta bir videodur, mırta FC videosu. Ya, o qədər də şey eləməyin də, yəni vecizan, yəni, yenə də baxırsınızsa təbii ki, baxın. Şükür, ha, şükür. Şükür. Bunu da elədi, yəni təbii ki, baxın. Amma bu video əsl konusu mırtadır da. Yəni bu normal, mırta bir, yəni, bu başlıq yoxdur, normal bir yox. Videodur. Rakibimiz Braziliya millisidir. Oy bilə bu nə idi la? Elə başlanğıc idi. Biz də Portuqaliyayıq. Portuqaliya ilə Braziliya oynasa təbii ki, dedim sizə Portuqaliya tutaram. Elə məncə də Portuqaliya udar. O gün elə uddu Şilini 2-1. Hələ Rafael Leao falan qırmızı kart aldı. Hələ rəqibdən də kimsə qırmızı kart aldı. Yəni dava oldu. Rafael Leao da ayı idi ya, ayı. Ayı deməyəm, yəni belə iri falan deyil, amma elə heyvandır da. Yəni nə bir dostlarını qoruyandır da. Yayda keçən yay deyirəm, Portuqaliya ilə İspaniya oynayıb 2-2 bitmişdi ya. Sonra Penallarda 5 Portuqaliya udmuşdu. Həmin oyunda No Mendezi uzatmalar diri yıxmışdılar, getdi. No Mendez elə bir yıxan bütün adamların üstünə cumdu falan. Ayda mən də elə bildim ki, o oyunu canı baxırdım da, sevindilər, dedim penal verməlidir. No Mendezi penal xəttində yıxmışlar. Hakem verməyəndə hakimə söydüm. Amma yenə də Portuqaliya qazandı. Portuqaliya qazanmasaydı əgər hakem getmişdi də bloka. Verman zor deyil qaqa. Belə bu sifət falan belə kartda belə şey, qəribə olmağa baxmayın. Geninə görə zordur, 117 gen zordur və çox da yaxşıdır. Yaxşı orta saat. Ona görə Verman zor. Bu orta saat lazım deyil. Bir dənə şey dedim sizə, Kuti dəyişməliyim. Başqa füsyor dəyişəcəm. Oy. Adam elədiyi səhvə baxın. Portuqaliyanın dünya kuboku nətər qazananmayıb heç köhnədə falan. O maç atmır. Ay cibi. Luis Figo falan olan vaxtı nətər alamayıblar. 0 deyir, 0. Dostlar tez gəldim çünki otağa kimsə gəlmişdi, nəsə soruşurdu, yox dedim, gəldim oraya, videonu da ona görə dayandırdım orada. Elə maç da bitir. Bitti. 4-1 udduq. Yallah. Deməli qaqa, mən bu pula 1538 pula gələcəm bura. Kaynaka, bil. Bunu alacağam. İçindən dostumun min çıxır deyirəm. Nə olar madam min çıxsın. Yer kimi 75-i vermə. Hayda yaxşı indi ha. Bu nə deyir? Bu da qəsəbləşirəm. Millətinə verir, gəl mənə verdiyinə soxma verdi şeyin ağzına. Nəsə, sən qayrını çoxaldacam, mən olsa demişdim. Bu oyunçumu çoxaldacam. Nəysə, yavaş-yavaş orta sahamızda elə hamı 119-dur. Yəni, orta saha normalda yaxşı, amma bu Kuytun MO lazım değil mi? Parça yığıb, amma dostlar, Kuyt yenə də doğrusun 115-də. Mən nə olur olsun, nə olur olsun qaqa. Bax, bu Riersonu satmalıyam. Ya, əsl gen 114. Bir dənə ki, MO-ya sığıb, ya bir də qapıçılara baxaq. Gəlin baxaq. Videoda sizlə birlikdə baxaq. Birinci proqram nə idi? Çaşdım, pozisyonda. Bax, MO qapıcı da sığıb bunlar. Bunlara baxaq. Burada da Bono var. Bono məndən nə istəyir, qaqa? Hara keçsəm zındır qabağıma çıxır. O, baba, bu Kuti. Bir dəqiqə, bu Kutini alaram ha. Bu çox zordur. Bunun kartı yəni çox zor kartdır. Bundan daha John Garcia, qapıcı. Bir dəqiqə, McTominay. Ay, zübül, çox zordular ya. Sangare 117. Hadi, mən qapıcı almaq istəyirəm yerdə. Qapıcıya görə, baxın qaqa, bəlkə deyirəm, gəl sırayla eləyək. Hücumdan geriyə dönək, yəni yox, orta sahadan geriyə. Birinci orta saha, sonra sağ bek, axırda qapıcı. Birinci orta saha olaraq. Orta saha olaraq özümə nə ala bilər, özüm üçün ala bilərik. Özümə nə ala bilərəm orta sahadan? Normaldə pulum. Bax, mən bunu almaq istəyirəm. McTominay zor kartdır. Çox zor kartdır da, yaxşı güclü kartdır. Onu belə bir kart. Amma bax, Kuti də ucuzdan ikon falandır. İkon deyil. Amma da zordur. Bir dəqiqə gözləyin dostlar. Bir şey baxaq. Oyunçu falan bizə lazımdır. Gedib sataq, sat. Mən oyunçuları hardan ala bilərəm? Gəl bu modlardan oynayaq. Bu modlardan oynayaq. Topu topla yazılır. Bax, bu parça nədir? Bir parçaya baxın. Bax, məndə də 40 dənə var. Parçaya bir şey yarayırsa, gəlib orada modlardan oynayaq. Bax, burada da var o parçadan deyəsən. Bax, yenə burada da var. O, bir dəqiqə, neçə dənə? 50 nədir? 50 azdır. Aha, burada da 50 verir. Burada da eləyir 150. Hamısını 50 verir. Qaqa, mən bunları oynayıb hamısının 50-50 qaram ki. Ay, yox, ay, yox, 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 yox. Çox uzun gedəcək yoxsa bu oyun. Onu özüm tək nə bilim. Tam bilmirəm, bəlkə elədim, bəlkə yox, tam bilmirəm. Aa, bunlarla bunda karakter açmaq olur. Aha, indi gələm ha, bu indi çatır. Aha, elə o bol. Qəşəng, bir dəqiqə, oyun elə 1000 dənə də verdim ha buradan. Oba, mən də deyirəm axı. Mən də bunlardan istədiyimi ala bilərəm, amma almayacağam. Mənə hücum lazım deyil. O ikon da var orada. Bu MO'lardır da, amma MO lazımdır. MO lazım. Koni nədir? Acaba Rodgers'i olsaydı mən Rodgers'i alardım. Allah haqqı alardım. MO olsaydı Rodgers'i alardım. Çox zordur çünki. Buradan qaqa ala biləcəyimiz demək olar ki, bir tüşlər demişkən. Pox, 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 pox yoxdur. Bizə bir günlük antrenmandan gələk. Burada bəlkə yenə də nəsə olar. Günlüklərdə nə demişdi bizə? Ay, bir bu nədir? Bunu açaq, bunu başım bıraq. Aba, bunlar nədir? Oba, bax, bunun qavamı... Bir dəqiqə. Aman, buradayım. Bir dəqiqə, ala. Yox, bax, bax şey nə yarayır ki, bu belə burada. Buna yarayır, burada. Ala, mən nə deyirəm, bu nədir? Alaq. 25, ay zibil, 25 dənə çox azdır. Çox az. Dostlar, bir dənə mənim ayaq yolum var, çox pis gəldi, gəlirəm tez. Gəldim, dostlar. Yəni, birini də çevirəyim. Nə çıxacaq? 3 addım iləri gəldik, bunda da 3. Ay, zibil, 109 nədir? Bu nədir, qaqa? Biri-birə lazımlı deyil bizə. Oba, ay, bu kart keçən ilə görə bunlar bomba kimidir. Keçənlərin bu vaxtlar 104 falan yax. Keçən il bu vaxtlar U30 var idi. Amma keçən ilə görə o 104-101 var ha, bomba kimi şey deməkdir. Yəni elə görünüşünə falan, yəni dostlar belə baxmayın, baxmayın. Hadi qaqa, bir tez olsun da. Bu niyə belə gec olur biraz? Bir addım gəldik, 500 yerdi, bu dəfə şükür. Onlar tez gəl. Neçə addım gələcək bu dəfə? 3 addım gəldi. Hansı ölkənin üstünə düşdü o? O sual işarəsinin üstünə düşsə, nə olar ki? O sual işarəsinin üstünə düşsə, əgər nə olar? Ey də yaxşı da başlama. Ya, nədir? Hal-hazırda bildiyiniz qaqa çöp çıxara-çıxara gedirik. Çöp. Ay zibil. Bu nədir ki, ala? Bu nədir, mırtdaşırsan məndən? İşte la, bax, o məndən nə bir mırtdaşır. Yəni onlar oyunçu zat kart ay bilə. Deməli qaqa, pox kimi açılım gedir hal-hazırda. Son bir çevirməmiz qaldı. Bunu da çevirək. 5 dəfə gəldik qabağa. Yəni 100-109-da, yenə 100-109. Bundan leş çıxır, bildiyin leşlər. Oba! Ago Inferno, aga be. Dostlar, bu Paula Futre. Bu baxın Paula Futre, bunun kartı görürsünüz, bir də qırmızı kart. O Ago Inferno çox, amma çox oldu. Keçən ilin bu vaxtı, keçən il bu zaman, keçən il iyunun, 2025 iyununda gələn kartdır. O kart. Mənim də şey profilim hələ ona görədir. Baxın. Profilim o etkinliyindir. Baxın bir dəqiqə. Baxın, baxın. Baxın o. Gəlib YouTube'a yaza bilərsiniz. FC Mobile Aqua vs Inferno gələcək. Aqua mən bilən mavilər idi, Inferno'da qırmızılar. Yəni iki yerə ayrılırlar. Baxın bunlar Aqua idi, Aqua mavilər. Bax bunlar da Inferno. Məndə Inferno'dan bax Campbell var idi, qırmızı. Elə sevdiyim qırmızı idi mənim. Nə bilim Simon var idi. Inferno'dan Zaire Emery. Əsl 106 idi bunun, amma bunun power şutlarını görərdiniz. Bomba kimi idi də. O vaxt bunlar zor idi. Təbii ki, indi şey yaramırlar təbii ki də. Amma belə nətər deyim, gördüm onları, biraz şey oldum da, nə demişəm, duyğulandım qaqa. İndi də baxın bunu çıxartdıq. O vaxta görə əgər bu olsaydı qışqırardım, ne bu? Mən o vaxta görə bu kart çox, amma çox dəyərli kartdır qaqa, çox dəyərli kartdır. O vaxta görə, keçən ilə görə çox dəyərlidirlər. Məndə də baxın old kartlar var, yala. Bu kart məndə keçən ildən durur da, Livramento. Neyse, heç satılmırdılar da, uğraşır, heç satılmır. Satmaq istəyirəm, satılmır. Ay, mən neçədən eləyim? Mən qaqa M-O istəyirəm. Mən M-O-O, M-O. M-O-ya çaşdı, M-O-O yox, M-O. Bəlkə ona belə bir şey eləyir. Takım şeyini dəyişib M-O-O eləyir. 400 Roland idi, Roland idi, nədir bilmirəm. Ondan quraq da. Bir dəqiqə, gəl, Allah mənim ağlıma niyə indi gəl? Transferə gəl qaqa. Qatar keçir evimizin yanından. Yəni bizim ev qatar yoluna biraz yaxındır. O, bu Tchouaméni çox ucuzdur, yala. Nə ucuzdur bu? 11 min dəhşət ucuzdur. Ay zibil. Ay da çox bahadılar. Çox. Aga gəl mən burada Arda Gülər'i alım. Sən Allah yer getdik buradan. Daşırıq bizə. Ondansa bir bağ olmadı. Mən MO yığıb, pulumu yığıb MO alaram bu dəqiqə. Hardaydı bu? Yox ya, bunu da ala bilərəm. 7000 MO Rossi. Nasıl yəni çalışaq bu videoda hansısa bir karakter alaq. Bax, nətər eləyək alaq, bax. Nətər eləyim? Oyunçu yığım. Rəqicən bu bir ulusun hekayəsi modunu oynayağın. Bəlkə buradan bir şey topladıq, hə. Burada şeylər cəb, amma çox azdır. Görünər, 116 azdır. Braziliya ona görə başımı bıraq. Braziliya, mənə maksimum 117 lazımdır. Burada pisdir. İtaliya. Mənim Maldinim buradakı hamıdan dəyərlidir ki, onu da demək. Olar, buradan da çıx. Burada pisdir. Bildiyin dostlar, bura təmiz leş yığını idi. İtaliya, İngiltərə falan. Gəlib bir üçün içərisi bu bir də olan. Burada amma zor şeylər var. Fransa, nə bilim. Bir dəqiqə sənə baxaq başdan. Oba, bax qaqa. Mənə deməli lazım olan o kartı tapdıq. Bir dəqiqə bura bax. 117-yə bax Xavi Alonso'nu alın. Bax bir dəqiqə Xavi Alonso. Baxın 117-li Xavi Alonso. Lamine Yamal lazım deyil tabii ki də. ADM var ya boyutda. Gəlib dəyişən deyirəm. Tapdıq mənə lazım olan şeyi. Fransaya da bir baxaq. Sonra gəlir. Oba! Vay, Fransa Zidane 1500 olmasaydı əgər, tabii ki alardım, amma 1500 olmasaydı əgər. Bir dəqiqə. Ondansa gəlirəm bura, burada Argentina bu kombinasyon alım. Az sən öl. Gəlin gedək bir dənə oyun oynayaq onunla. Gəlin getdik. Argentindir də, Argentina, Argentina gəl. Argentina oynayaq. Oy zibil amma ay bla qaqa. Biraz çətin olar. Ay zibil, ay da. Maskım pozulur. İndi acı dağıdacam. Bir dənə karakter falan vermir. Verdi oyun bizə. Amma necə buradan oynamıram? Ayda, burada əvvəllər mod var idi. Bu mod da qaldırıbsınız ala. Yaxşı indi də. Ay, oyun hər şey qaldırır. Neyse dostlar, oynaya biləcəyim şey karşı atak. Can karşı atak oynayaq, neyniyək? Videonun da sonuna qədər karşı atak oynayaq. 22:47-də video. Mən də nə bilim 3-4 dəqiqədə oynayıb bağlayıram o video oynayaq deyirəm, xəbəriniz olsun. Ayda, ağlımdakı şey olmasın da, ağlımdakı komanda ilə tutmuş olmayayım da, nə olar. Bunlarda sözü bəzən komanda dəyişir, ciş komanda qoyur. Ay soxum sənin ağzına. Ay soxum sənin ağzına. Qəşəng. Bu işte buna puanla qoyarıq ya. Oy bilə şota baxmıram mən. Mırtı oynayırdım. Allah ki gözünü bütün gücümlə gəmidən bunu çevirim şotu. Mən elə bilirəm boxdu falan mırtı oynayırdım. Utduq da dağıtdıq. Ay belə. Drogba orada oyuncusunu sürüşüb çox baş qoydu rəqibin oyuncusunu. Ay qolumu say hə. 11-6 da. Orada tazaqla orada attım. Qol niyə saymadı bu qadın? Pro 1-ə gəldik. Özüm dostlar, bu videoda Pro'dan sonra mən bilən efsanevi, hansısa dünya klası efsanevi bu ikisindən biri gəlir. O ikisindən birini eləyib elə videonu da sonlaşdıracağam. Mən hazırdım, mən paltarını uzun qollu eləmişdim axı. Niyə belə görünür? Maske eləyirəm mən. Mən yəni desəz yəni niyə elə istəyirsən? Mənim dostlarım narahat oluram, istəyirəm ki belə olsun. Ay yəqin bütün oyunçularda belə olmaz da. Mən bir də gəlib 2 saat oyunçu şey yəni deyiləm ha. Aa, bildim dostlar. Nəyə görə oldu? Mən bayaqlarım Hazardın yerinə Ago Inferno dedim o oyunçunu saldım axı. Oyunda da əgər başqa bir oyunçu yenə başqa bir şey salsan əgər bir şey olur da. Bir dəqiqə baxım nömrələrə. Oldu. Gəlin indi. Hazardın yenə bir dənə oyunçu saldım, axı sizə göstərdim. O oyunçuya görə elə oldu. Demək, Pro'dan sonra mən bilən bir dənə baxım hansı gəlir. Pro'dan sonra hansı gələcək, orada yandıracağam videonu. Aha, dünya klas. Dostlar, dünya klasında dayandıracağım. Mən çalışacağım FC şampiyonu eləyim özümü. Çalışacağım eləyim. Qarşı təqdir şampiyonu yəqin bilərsiniz asandır. Gəlib amma tək-təkdə birazlıq, o da biraz ha, çox, yox, biraz çətindir, amma yenə də eləyərik. Ay, komanda Qaqaş 117 yəni qoyacağam mən Qaqaşı, bildiyin qoyacağam. Oy belə. Aa, nə oldu bu Drogba'ya? Ay demə, o vaxtlarım dostlar 117 seçimdən dostlar, 117 Drogba, 117 Mbappe zətdirmişdim. Dostlarıma birlikdə səhər asırdıq da görüntülü. 117, 3 dənə 117 qut verirdi oyun. 5-5 arasından demişdi birini seç də. Orada mənə 5 oyunçu gəlmişdi. Mənə də hücum lazım idi. O 5 oyunçunun biri müdafiə idi, Van Dijk 117-lik. İkisi şey idi, nə idi onun adı? Orta idi. O vaxt 115-də yaxşı idi, amma orta lazım deyil idi. Qalan şeydə hücum, o iki hücum da 117-lik Mbappe-nin 117-lik Drogba. Sinif yoldaşım olsa mənə dedi ki, 6 nəfər də 4-ü dedi ki, mənə nə bilim get Mbappe-ni al. Rəşad adlı sinif yoldaşımdan mən də dedim ki, Drogba-nı alaq. Sonra Drogba-nı mən də dedim, özüm qərar aldım, aldım və Drogba-nı yaxşı aldım. Poverst olaraq Mbappe-dən 1000 qat yaxşı vurur və fiziki vuruşu falan hər şeyə yaxşı. Bildiyin ayıdır, daş kimi. Mbappe 117-lik zordur təbii ki, amma yenə də mən Drogba aldım. Drogba məncə daha zordur. Kartın görünüşü falan da zordur Drogba'nın kartının. Sonra 117-lik Çempionlar Liqası mod açdım. Mənə ən lazımlı olan şey sol kanat idi. Allaha dua edim 117-lik Vinicius çıxdı sol kanat. Sonra Belçika yazdım, dedim post oldu. Sonra gördüm Hazard, elə sevindim. Çünki Hazard da sol kanatda axı, mənə elə sol kanat lazım idi ona görə. Keçdik. Aa, Portuqaliya bəs Portuqaliya olacaq ki. O Qaqaşın özü Bono var ya. Qaqaşın komandası mənim üçün eyni üçün. Hayda, bir dənə gözləyin dostlar. Tez gəlirəm. Ya dostlar, videonu burada sonlandırıram. Sağ olun, özünüzə yaxşı baxın.